Əssalamu aleykum dəyərli müştərilərimiz. Sabahın sifarişlərini hazırlayırıq. Bu bizim sabah olan sifarişlərimizdir. Müştərilərimizin, dəyərli müştərilərimizin sifarişləridir. Deməli Mürsəl adlı qardaşımız, bəy müştərimiz bizdən deməli bir ədəd bizim Altay Kipreyi balından aldı və çox razı qaldı əlhəmdülillah və yenə sifariş verdi. Birin özünə, bu üçünü də öz dostlarına. Allah xeyirlisini onlar üçün nuş olsun. Digər bir müştərimiz Bayıl ərazisinə istəyib, sabah inşallah taksi ilə ən yaxın metrodan inşallah yollayacağıq. Digər xanım müştərimiz bizdən bir ədəd zeytun yağı Azadlıq ərazisindən və 2 ədəd deməli iğdə unu sifariş verib. Digər bəy müştərimiz bizdən Port Baku ərazisindən deməli yarım kiloqram ud hindi, bir ədəd soyuq sıxım qarazirə yağı və soyuq pres keçi buynuzu özü sifariş verib. Digər bizim gözəl müştərimiz, qardaşımız bizdən bir ədəd 1 litr zəmzəm suyu, tahin, keçi buynuzu qarışımı, bu ikisi tahin, keçi buynuzu qarışımıdır. Bir ədəd Altay Kipreyi balı və yeni gələn Balakən, deməli dağ cökə balı. Şəhriyar qardaşımız 20 yanvardan sifariş verib. Digər bəy müştərimiz, o da 20 yanvardan sifariş verib. Digər bəy müştərimiz 2 ədəd Altay Kiprey və 100 qram, 100 qram, 200 qram ümumilikdə perqa güləm sifariş verib. Arı çörəyi də deyirlər buna. Və xanım müştərimiz səhifəmizdən Gənclik ərazisinə bir ədəd Altay Kipreyi balından sifariş verib. Siz də sifariş verə bilərsiniz. Metrolara satdırılmaq pulsuzdur. Deməli, bunların hər birini biz pulsuz satdıracağıq metroya qədər. Eləsi var ki, ünvana istəyir, ünvana taksi ilə yollayırıq. Adətən 3-4 manat, 5 manat maksimum yazır. Siz də sifariş verə bilərsiniz. Sifariş vermək üçün 055 805 68 64.